Xocalı rayonunun Malbəyli kəndi ərazisindəyik. Daha doğrusu kənddən təqribən 2-3 kilometr kənarda. Bura kəndin ərazisidir, ərazi dağlıq ərazidir və bu dayandığımız yer köhnə dəyirman adlanan ərazidir. Burada bir zamanlar belə deyək, taxıl üyütmək üçün dəyirman olubdu və məndən sağda da burada həmin dəyirmanın yardımcı binasıdır. Bu dəyirmanın binasının indi içərisinə daxil olacaq. Ümumilikdə təqribən 10-12 metr uzunluğu var binanın. Bina iki hissəyə bölünüb. Bax, burada görürsünüz, daha bir dəmir barmaqlıqlar var. Burada azərbaycanlı əsirlər saxlanılıb. Bax, bu gördüyünüz kiçik, qaranlıq, çox da soyuq olan yerdə min bir əziyyətlə, min bir dəhşət görən, min bir istirab görən azərbaycanlı əsirlər saxlanılıb. Burada saxlanılan azərbaycanlı əsirlərə, işgəncə görən azərbaycanlı əsirlərə nəzarət edən şəxslər saxlanılıbdır və ətrafa da diqqət etdikdə isə burada həqiqətən də həyat nişanələri yoxdur. İşğal dönəmində tarixi, dini abidələrimizi dağıdan ermənilər təbii abidələrimizi də məhv etməkdən çəkinməyiblər. Yaşı min illiklərlə ölçülən bu çinar ağacının diametri 20 metrdən artıqdır. Amma işğal dönəmində ermənilər bu tarixi çinar ağacını da yandırıblar. Düzdür, ağacın hazırda gövdəsi yoxdur, amma kökü bu torpaqlarda olan bu ağac yenidən həyata qayıdır. Hər daşda, hər qayada ermənilərin vəhşiliklərinin izləri var. Hətta ağaclarda belə. Gördüyünüz bu incil ağacının üzərinə də bıçaqla xaçqarlar çəkilib. Sanki ermənilər bu ağacları belə erməniləşdirmək istəyiblər. Malbəyli kəndində tarixi abidələrdən biri də məşhur Malbəyli hamamıdır. Düzdür, hamamı bütövlükdə sizə göstərə bilməsək də, ondan geriyə qalan xarabalıqları göstərə bilirik. Bu hamam da digər tarixi abidələr kimi işğal dönəmində erməni vəhşiliyinin qurbanı olub. Yaxşı, bir şey istəyirəm.